Fevqəladə Hallar Nazirliyinin İdman Sağlamlıq Klubunun İdman Arenasında Ümummilli Lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş stolüstü tenis üzrə çempionat keçirilib. Fevqəladə Hallar Nazirliyinin aparatı və qurumlarının ümummillikdə 18 komandasından 45-ə yaxın əməkdaşın qatıldığı birincilikdə həm şəxsi, həm də komanda hesabında qüvvələr sınanıb. Çempionatın bağlanış mərasimində əvvəlcə dövlət himni səsləndirilib. Ümummilli Lider Heydər Əliyevin əziz xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Qalib idmançıları təbrik edən Fövqəladə Hallar Nazirliyinin İdman Sağlamlıq Klubunun rəisi Polkovnik Füzuli Musayev müstəqil Azərbaycanın əldə etdiyi tarixi nailiyyətlərin Ulu Öndər Heydər Əliyevin adı ilə bağlı olduğunu bildirib. Ulu Öndərin adına 100 illiyinə həsr olunmuş yarışlar keçirilib. Bu bizim artıq ikinci yarışımızdır. Məni sevindirən budur ki, bu günləri bizim əməkdaşlarımızın sırasında artıq bildiyiniz kimi Azərbaycan çempionları da var tenis üzrə və mən bayaq da qeyd elədim ki, bu yaxınlarda Ulu Öndərin 100 illiyinə həsr olunmuş nazirliklər arasında keçirilən tenis üzrə yarışda da bizim komandamızın üzvləri, iki əməkdaşımız elə final görüşü keçirdilər və birinci, ikinci yeri bizim əməkdaşlarımız qazandı. Bu bizi çox sevindirir. Sonra çempionatda uğur qazanmış komandalar və birincilikdə fərqlənən idmançılar təltif olunublar. Çempionatda Dövlət Yanğından Mühafizə Xidmətinin komandası bütün rəqiblərinə qalib gələrək birinci yerin sahibi olub. İkinci yerə Şimal Qərb Regional Mərkəzi, üçüncü yerə isə Mülki Müdafiə Qoşunları komandaları layiq görülüblər. Şəxsi yarışlarda çempion adını Əli Bayramov qazanıb. İkinci yerə İlqar Cəfərov, üçüncü yerə isə Talih Nəbiyev sahib olublar. Sonda qaliblərə kubok, diplom və medallar təqdim olunub. Orxan Aslan, Kamran Namazov, APA TV.